Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 7-ci sinif riyaziyyat dərsliyi kitabından səhifə 143-də olan çalışmaların izahını verəcəm. Mövzumuz 2 düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınan bucaqlardır. Mövzu izahı bundan əvvəlki videoda var. 3-cü çalışmanın izahı ilə davam edirəm. Deyir ki, şəkil 1-də verilmiş daxili çarpaz bucaqlardan bucaq 4 bərabərdir bucaq 6 olarsa, aşağıdakıları ispat etməyə çalışın. Şəkil 1 mövzu izahında olan, yəni səhifə 142-də olan deməli, şəkilimizdir burada. Deməli, eyni ilə deyək ki, şəkli çəkirik. Şəklimiz bax bu şəkildədir. 2 dənə düz xətt verilib, A və B düz xəttləri və bu düz xətti kəsən 3-cü bir C düz xətti verilib. Burada bucaqları adlandıraq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Adlandırmamız deməli bu şəkildə. Bu şəkildədir. İndi burada bucaq 4-ün bucaq 6-ya bərabər olduğunu bizə veribdir. Yəni, bax bu şəkildə bucaq 4 və bucaq 6 bir-birinə bərabərdir deyir. Gəlin bunları bir alfa ilə işarə edək. Bilirik ki, bucaqlar alfa, beta, gamma bu cür işarə olunur. Bir-birinə bərabərdirsə, eyni adla işarələyirik, alfa ilə işarələdik. Daha sonra deyir ki, A bəndində o biri çarpaz bucaqlarda bərabərdir. İndi, buradakı çarpaz bucaqlarımızın biri bucaq 4, bucaq 6-dır. Bunların bərabər olduğunu bizə deyir. O biri çarpaz bucaqlar hansılardır? Bucaq 3 və bucaq 5. Digər çarpaz bucaqlarımız da bax bunlardır. Bucaq 3, bucaq 5. Bax bunlar da o biri çarpaz bucaqlardır. İndi biz bucaq 4 və bucaq 6-nın bərabər olduğunu biliriksə, bucaq 3 və bucaq 5-in bərabər olduğunu ispat edə bilərik. Necə ispat edirik? Uşaqlar burada fikir verin. Bucaq 3 və bucaq 4 necə bucaqlardır? Qonşu bucaqlardır. Qonşu bucaqlar olduğuna görə, biz qonşu bucaqların xassəsinə görə bilirik ki, bucaq 3 və bucaq 4-ün cəmi 180 dərəcəyə bərabərdir. Eyni ilə uşaqlar, bucaq 5 və bucaq 6 necə bucaqlardır? Qonşu bucaqlardır. Onda deməli, bucaq 5 ilə bucaq 6-nın da cəmi 180 dərəcəyə bərabərdir. Biz bucaq 4 və bucaq 6-nın bir-birinə bərabər olduğunu bilirik. Yəni, bunların hər birini alfa ilə işarə eləmişik. Onda, buradan bucaq 3 nəyə bərabərdir? 180 dərəcə çıxılsın alfaya. Bucaq 5 də bərabərdir 180 dərəcə çıxılsın alfa. Görsünüz, bucaq 3 ilə bucaq 5 ikisi də 180 dərəcə çıxılsın alfaya bərabərdir. Deməli, buradan aydın olur ki, bucaq 3 bucaq 5-ə bərabərdir. Yəni, bu çarpaz bucaqlar da bir-birinə bərabər olduğunu bu şəkildə ispat eləmiş olduq. Bunları da onda işarə edək beta ilə. Deməli, bir-birinə bərabərsə eyni cür işarə edirik. İndi uşaqlar, bunu ispat elədik bu şəkildə. Bax, bu şəkildə ispat elədik. İndi baxaq B bəndinə. Buranı silək, baxaq B bəndinə. B bəndində isə deyir ki, uyğun bucaqlar bərabərdir. Uşaqlar, burada uyğun bucaqlar hansılardır? Gəlin, yazaq. Bucaq 2 və bucaq 5 bir-birinə uyğun bucaqlardır. Bax, bucaq 2, bucaq 5. Yəqin ki, nömrə ilə dedikcə görsənir hansı bucaqlardır. Bucaq 2 ilə bucaq 5 uyğun bucaqlardır. Bucaq 1 və bucaq 6 uyğun bucaqlardır. Bucaq 4 və bucaq 8. Eyni zamanda bucaq 3 və bucaq 7. Baxın, uyğun bucaqlarımız bunlardır. İndi gəlin bunların ispatını göstərək. Deməli, uşaqlar, indi belə baxaq. Bucaq 1 və bucaq 3 necə, daha doğrusu 4. Bucaq 1 və bucaq 4 necə bucaqlardır? Qarşılıqlı bucaqlardır. Biz bilirik ki, qarşılıqlı bucaqlar bir-birinə bərabər olur. Deməli, bucaq 4 alfadırsa, bucaq 1 də alfadır. Daha sonra bucaq 2 və bucaq 3 qarşılıqlı bucaqlardır. Və qarşılıqlı bucaqların xassəsinə görə bir-birinə bərabər olur. Deməli, bucaq 2 bucaq 3-ə bərabərdirsə, bucaq 3 betadırsa, bucaq 2 də betadır. Daha sonra bucaq 6 bucaq 8 ilə qarışıqlı bucaqdır. Deməli, bucaq 6 alfadırsa, bucaq 8 də alfadır dərəcə ölçüsü. Və bucaq 5 bucaq 7 ilə qarışıqlı bucaqdır. Bucaq 5-i betadırsa dərəcə ölçüsü. Deməli,
Bucaq 7-nin də dərəcə ölçüsü beta olacaq. İndi baxırıq uyğun bucaqlarımıza. Görək dərəcə ölçüləri eynidir. Baxın, bucaq 2 və bucaq 5 demişik ki, uyğun bucaqlardır. Görürsünüz, bucaq 2-də beta-dır. Baxın, bucaq 2-nin də dərəcə ölçüsü beta-dır. Bucaq 5-in də dərəcə ölçüsü beta-dır. Deməli, eynidir dərəcə ölçüləri. Buradan aydın olur ki, bu bucaqlar bir-birinə bərabərdir. Daha sonra, baxın, bucaq 1 və bucaq 6-nın dərəcə ölçüsünə baxaq. Bucaq 1-in dərəcə ölçüsü alfadır, bucaq 6-nın da dərəcə ölçüsü alfadır. Buradan aydın olur ki, bu bucaqlar da bir-birinə bərabərdir. Daha sonra bucaq 4-ün də dərəcə ölçüsü alfadır, bucaq 8-in də dərəcə ölçüsü alfadır. Buradan aydın olur ki, bu bucaqlar da bir-birinə bərabərdir. Bucaq 3-ün də dərəcə ölçüsü beta-dır, bucaq 7-nin də dərəcə ölçüsü beta-dır. Deməli, bu bucaqlar da bir-birinə bərabərdir. Bax, bu şəkildə uyğun bucaqların da bir-birinə bərabər olduğunu göstərdik. Növbəti C variantında isə daxili bir tərəfli bucaqların cəminin 180 dərəcə olduğunu ispat eləməliyik. Daxili bir tərəfli bucaqlar hansı bucaqlardır uşaqlar? Daxildə yerləşib eyni tərəfdə olanlar. S düz xəttindən eyni bir tərəfdə olanlar. Yəni, baxın, bucaq 3 və bucaq 6. Görsünüz, S düz xəttindən bir tərəfdə yerləşir və həmçinin daxildə yerləşir. Bunların cəminin 180 dərəcə olduğunu göstərməliyik. Bucaq 3 ilə bucaq 6-nın cəminin 180 dərəcə olduğunu. Bir də daxili bir tərəfli bucaqlar hansılardır? 4 və 5. Bucaq 4, üstə gəl, bucaq 5-in 180 dərəcə olduğunu göstərməliyik. Uşaqlar, bucaq 3 dərəcə ölçüsü neçədir? Beta-dır. Bizim işarələrimizə görə beta-dır dərəcə ölçüsü. Bəs bucaq 6-nın dərəcə ölçüsü alfadır. Eyni zamanda bucaq 4-ün dərəcə ölçüsü alfadır, bucaq 5-in dərəcə ölçüsü beta-dır. Beta üstə gəl, alfa cəmi. Neçəyə bərabərdir? Baxın, burada fikir verin. Alfa üstə gəl beta. Görsünüz, bu bucaq. Açıq bucaq yaradıb da. Deməli, alfa ilə beta-nın cəmi buradan görünür ki, 180 dərəcədir. Biz onda alfa ilə beta-nın cəminə burada 180 dərəcə yazsaq, buradan ispat eləmiş oluruq ki, deməli, daxili bir tərəfdə bucaqların cəmi deməli 180 dərəcəyə bərabərdir. Belə uşaqlar, üçüncü tapşırığı yekunlaşdırdıq, baxaq dördüncü tapşırığa. Məsələ nömrə 4-də deyir ki, iki düz xəttin kəsən ləmələ gətirdiyi daxili bir tərəfli bucaqlardan bucaq 3, üstə gəl, bucaq 6, 180 dərəcəyə bərabər olarsa, aşağıdakıları ispat edin. Deməli uşaqlar, bucaq 3 budur, bucaq 6 budur. Bucaq 3-ü gəlin bir alfa ilə işarə edək, bucaq 6-nı da beta ilə işarə edək. İndi, bunların cəmi 180 dərəcəyə bərabərdirsə, A bəndində bizə deyir ki, bucaq 2 üstə gəl, bucaq 7, 180 dərəcəyə bərabərdir. Gəlin bunu ispat edək, deyir. İspat edək bunu. Bucaq 2. Bucaq 2 harda yerləşir? Baxın, bucaq 2 buradadır. Və biz bilirik ki, bucaq 2 ilə bucaq 3 qonşu bucaqlardır. Qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Deməli, yaza bilərik. Bucaq 2 üstə gəl, bucaq 3 bərabərdir 180 dərəcə. Həmçinin bucaq 6 ilə bucaq 7 də bir-birinə qonşu bucaqlardır. Onda bucaq 6 ilə bucaq 7-nin də cəmi 180 dərəcəyə bərabərdir. Biz indi buradan bucaq 3-ü tapsaq. Nəyə bərabərdir bucaq 3? Bucaq 3 bərabərdir. 180 dərəcə çıxılsın bucaq 2. Buradan isə bucaq 6-nı tapsam, bucaq 6 bərabərdir. 180 dərəcə çıxılsın bucaq 7. Bu tapdığımız bucaq 3-ün və bucaq 6-nın qiymətlərini gətirib bax bu ifadədə yerinə yazsaq. Bucaq 3-ün yerinə yazıram 180 dərəcə çıxılsın bucaq 2. Üstə gəl, bucaq 6-nın yerinə yazıram ki, 180 dərəcə çıxılsın, bucaq 7. Bərabərdir 180 dərəcəyə. Buradan bucaq, mənfi bucaq 2 çıxılsın, bucaq 7 nəyə bərabərdir? 180 dərəcə. Bax, bu 180 dərəcə ilə bu 180 dərəcənin işarəsini dəyişib keçirdirəm bərabərliyin sağ tərəfinə. Çıx 180 dərəcə, çıx 180 dərəcə olur.
180 dərəcədən 180 dərəcə çıxanda 0 verir. Buradan mənfinin mərtəzə xaricdən çıxartsaq, mənfi mərtəzə xaricdən qaldı. Bucaq 2 üstə gəldi, bucaq 7 bərabərdir. Mənfi 180 dərəcə oldu. Və buradan aydın olur ki, bucaq 2 ilə bucaq 7-nin cəmi hər tərəfi mənfiyə bölsək, 180 dərəcəyə bərabərdir. Görsünüz uşaqlar. Bunların cəminin 180 dərəcə olduğunu bu cür ispat eləmiş olduq. Baxaq indi B bəndinə. B bəndində soruşur, daxili çarpaz bucaqlar bərabərdir. Bunu ispat eləməliyik. Daxili çarpaz bucaqlar. Daxili çarpaz bucaqlar hansılardır? Deməli, daxili çarpaz bucaqlar 3 ilə 5. Bucaq 3 və bucaq 5 daxili çarpaz bucaqlardır. Daha sonra bucaq 6 və bucaq 4. Bucaq 4 və bucaq 6. Bunlar deməli daxili çarpaz bucaqlardır. İndi uşaqlar baxırıq. 3 ilə bucaq 3 ilə bucaq 6-nın cəminin 180 dərəcə olduğunu bilirik. Bilirik ki, bucaq 3 ilə bucaq 4 deməli. Bucaq 3 ilə bucaq 4. Bax bu bucaqlar qonşu bucaqlardır. Deməli bunların cəmi 180 dərəcəyə bərabərdir. Eyni zamanda bucaq 5 ilə də bucaq 6 qonşu bucaqlardır və bunların da cəmi 180 dərəcəyə bərabərdir. İndi uşaqlar, birinci baxıram. Bucaq 3-ün, biz bilirik ki, bucaq 3 ilə bucaq 6-nın cəmi 180 dərəcədir. Bəs burada bucaq 3 ilə bucaq 4-ün cəmi 180 dərəcə yazmışıq. Deməli, onda bucaq 6 ilə bucaq 4 bir-birinə bərabər bucaqlardır ki, bucaq 3 ilə hər ikisinin cəmi 180 dərəcəyə bərabər olubdur. Deməli, buradan aydın olur ki, bucaq 6 ilə bucaq 4-ün dərəcə ölçüləri eynidir. Bax, buradan bucaq 4-ü tapsam, bucaq 4 nəyə bərabərdir? 180 dərəcə çıxılsın bucaq 3-ə. Buradan bucaq 6 nəyə bərabərdir? Bu da 180 dərəcə çıxılsın bucaq 3-ə. Görürsünüz, ikisinin də dərəcə ölçüsü eynidir. Və biz burada ispat eləmiş oluruq ki, bu bucaqlar bir-birinə bərabər bucaqlardır. Bucaq 4 ilə bucaq 6. Burada bucaq 4 ilə bucaq 6-nın bərabər olduğunu göstərmiş olduq. Deməli, bucaq 4 ilə bucaq 6 bir-birinə necə bucaqlar idi? Daxili çarpaz bucaqlar. Bucaq 6 betdadırsa, bucaq 4 də betdadır. Və biz bu daxili çarpaz bucaqların bir-birinə bərabər olduğunu bu şəkildə ispat elədik. İndi bucaq 3 ilə bucaq 5-in bərabər olduğunu ispat edək. Biz bilirik ki, bucaq 5 ilə bucaq 6 qonşu bucaqlar olduğuna görə cəmi 180 dərəcəyə bərabərdir. Onda, deməli, buradan bucaq 5 nəyə bərabərdir? 180 dərəcə çıxılsın bucaq 6-ya. Bəs bizə verilən ifadədən, yəni bizə verilib ki, bucaq 3 plus bucaq 6 180 dərəcəyə bərabərdir cəmi. Buradan bucaq 3 nəyə bərabərdir? Bu da 180 dərəcə çıxılsın bucaq 6-ya bərabərdir. Görürsünüz, bucaq 5 də, bucaq 3 də hər ikisinin dərəcə ölçüsü 180 dərəcə çıxılsın bucaq 6-ya bərabərdir. Deməli, buradan aydın olur ki, bucaq 5 bucaq 3-ə bərabərdir. Və bucaq 5 ilə bucaq 3 necə bucaqlardır? Burada daxili çarpaz bucaqlardır və biz ispat eləmiş olduq ki, bu daxili çarpaz bucaqlar da bir-birinə bərabərdir. Baxaq indi C bəndinə. C bəndində isə uyğun bucaqların bir-birinə bərabər olduğunu ispat eləməliyik. Uyğun bucaqlarımız hansılardır? Gəlin əvvəlcə yazaq. Bucaq 1 və bucaq 5, bucaq 2 və bucaq 6, bucaq 4 və bucaq 8 və bucaq 3 və bucaq 7. Deməli, bu bucaqlar uyğun bucaqlardır. Gəlin indi bunların bərabər olduğunu ispat edək. Deməli, uşaqlar, biz bucaq 3-ü alfa ilə, bucaq 6-nı beta ilə işarələmişdik. Və
B bəndində ispat elədik ki, daxili çarpaz bucaqlar bir-birinə bərabərdir. Bucaq 3 alfadırsa, bucaq 5 də alfadır. Bucaq 6 betadırsa, bucaq 4 də betadır. Bunların deməli ispatını B bəndində elədik. İndi baxaq. Uşaqlar, qarşılıqlı bucaqlar var burada. Bucaq 1 ilə bucaq 3 qarşılıqlı bucaqlardır. Bucaq 1 deməli onda neçə dərəcəyə bərabərdir? Əgər bucaq 3 alfadırsa, bucaq 1 də deməli alfadır. Eyni zamanda bucaq 2 ilə bucaq 4 qarşılıqlı bucaqlardır. Qarşılıqlı bucaqlar bir-birinə bərabərdir, axı xassəsi var. Bucaq 4 betadırsa, bucaq 2 də betadır. Bucaq 5 ilə bucaq 7 qarşılıqlı bucaqlardır. Bucaq 5 alfadırsa, bucaq 7 də alfadır. Və bucaq 6 ilə bucaq 8 də qarşılıqlı bucaqlardır. Bucaq 6 betadırsa, bucaq 8 də betadır. Bunların dərəcə ölçülərini bu şəkildə deyək ki, işarələdik. İndi uyğun bucaqlara baxaq. Hansıları uyğun bucaqlardır? Uyğun bucaqlarımız. Bucaq 1 və bucaq 5. Baxın. Bucaq 1-in də dərəcə ölçüsü alfadır, bucaq 5-in də dərəcə ölçüsü alfadır. Deməli, bu bucaqlar bir-birinə bərabər olacaq. Bucaq 2 və bucaq 6. Hər ikisinin dərəcə ölçüsü betta olduğuna görə, deməli, bu bucaqlar da bir-birinə bərabərdir. Daha sonra bucaq 4 və bucaq 8. Hər ikisinin dərəcə ölçüsü bettadır. Deməli, bir-birinə bərabərdir. Bucaq 3 və bucaq 7. Hər ikisinin dərəcə ölçüsü alfa olduğuna görə bir-birinə bərabərdir. Bax, bu şəkildə uyğun bucaqların da bir-birinə bərabər olduğunu ispat eləmiş olduq. Baxaq indi 5-ci tapşırıqa. 5-ci tapşırıqda deməli deyir ki, iki düz xəttin kəsən ləmələ gətirdiyi uyğun bucaqların hər hansı cütü bərabərdirsə, onda digər cüt uyğun bucaqlar da bərabərdir. Deməli, biz bunları ispat eləməliyik. İki düz xəttin kəsən ləmələ gətirdiyi uyğun bucaqlardan hər hansı cütü bərabərdir. Gəlin, yəni bunu özümüzdən götürməliyik də hansı cütləri seçirik. Seçək uyğun bucaqlardan ikisini. Deyək ki, bucaq 1 ilə bucaq 5 bir-birinə bərabərdir. Deməli, bunların bərabər olduğunu yəni özümüzdən götürdük. Və bunları bir, deyək ki, alfa ilə işarə edək. Bir-birinə bərabərdirsə, eyni cür işarə edirik. Deyək ki, dərəcə ölçüsü alfadır bunları. İndi digər cüt uyğun bucaqlarda bərabərdir. A bəndində baxırıq. Gəlin, digər cüt uyğun bucaqların adlarını yazaq. Hansılardır? Bucaq 2 və bucaq 6 digər uyğun bucaqlardır. Bucaq 3 və bucaq 7 və bucaq 4 və bucaq 8. Bunlar digər cüt uyğun bucaqlardır. İndi biz bunların bərabər olduğunu ispat eləməliyik. Uşaqlar, deməli, bucaq 1 ilə bucaq 2 necə bucaqlardır? Qonşu bucaqlardır. Və qonşu bucaqlardan deyək ki, biri alfa, biri də betta olsun. Burada da bucaq 5 ilə bucaq 6 qonşudur. Əgər bucaq 5-i də 5 də alfadırsa, mütləq bucaq 6 deməli betta olmalıdır. Çünki alfa ilə bettanın dərəcə ölçüsü 180 dərəcədir burada. Mütləq burada da bu bucaq alfadırsa, bunun qonşu bucağı olacaq betta. Eyni olmalıdır da, eyni olmalıdır ki, cəmi ikisində 180 dərəcə olsun. İndi bu bucaqların qarşılıqlı bucaqlarının dərəcə ölçülərini yazaq. Bilirik ki, qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Bucaq 1 alfadırsa, bucaq 3 də alfadır. Bucaq 2 betadırsa, bucaq 4 də deməli betadır buna qarşılıqlı olan bucaq. Və bucaq 5 alfadırsa, 5-ə qarşılıqlı olan bucaq 7 də alfadır. Bucaq 6 betadırsa, buna qarşılıqlı olan bucaq 8 də betadır. İndi baxırıq. Bucaq 2 və bucaq 6. Baxaq görək dərəcə ölçüləri eynidirmi? Bucaq 2-nin dərəcə ölçüsü betadır. Bucaq 6-nın da dərəcə ölçüsü betadır. Buradan aydın olur ki, bu bucaqlar bir-birinə bərabərdir. Bucaq 3-ün də dərəcə ölçüsü alfadır. Bucaq 7-nin də dərəcə ölçüsü alfadır. Deməli, bu bucaqlar da bir-birinə bərabərdir. Bucaq 4-ün də dərəcə ölçüsü betadır. Bucaq 8-in də dərəcə ölçüsü betta olduğuna görə, deməli, bu bucaqlar da bir-birinə bərabərdir. Bax, bu şəkildə deməli, digər cüt uyğun bucaqların bərabər olduğunu ispat eləmiş olduq. İndi baxaq B bəndinə. B
B bəndində isə soruşur ki, daxili çarpaz bucaqları bərabərdir. İndi uşaqlar gəlin daxili çarpaz bucaqların adlarını yazaq. Hansı bucaqlar burada daxili çarpaz bucaqlarda daxildə yerləşib, S düz xəttindən fərqli tərəfdə yerləşənlər. Bucaq 3 və bucaq 5, bucaq 4 və bucaq 6. Bunlar daxili çarpaz bucaqlardır. İndi bunların dərəcə ölçülərinə baxıram. Görüm eynidirmi? Baxın, bucaq 3-ün dərəcə ölçüsü alfa, bucaq 5-in də dərəcə ölçüsü alfa. Deməli, bunlar bir-birinə bərabərdir. Bucaq 4-ün də dərəcə ölçüsü beta, bucaq 6-nın da dərəcə ölçüsü betadır. Deməli, bucaq 4 də bucaq 6-ya bərabərdir və bu şəkildə ispat eləmiş olduq ki, deməli, daxili çarpaz bucaqlar da bir-birinə bərabərdir. Daha sonra baxaq S bəndinə. S bəndində isə veribdir uşaqlar, deməli, daxili bir tərəfli bucaqların cəminin 180 dərəcə olduğunu. Daxili bir tərəfli bucaqlar hansılardır? Daxildə yerləşib S düz xəttindən bir tərəfdə yerləşən bucaqlar. Yəni bucaq 3 və bucaq 6, bucaq 4 və bucaq 5. Bunlar daxili bir tərəfli bucaqlardır. İndi uşaqlar, bucaq 3, bucaq 3-ün dərəcə ölçüsü və bucaq 3-lə bucaq 6-nın cəminin 180 dərəcə olduğunu göstərməliyik. Bucaq 3-ün dərəcə ölçüsü alfadır, bucaq 6-nın dərəcə ölçüsü betadır. Və bucaq 4-lə bucaq 5-in cəminin 180 dərəcə olduğunu göstərməliyik. Bucaq 4 betadır, bucaq 5 də alfadır. İndi baxırıq uşaqlar. Bucaq 3-lə bucaq 4 qonşu bucaqlar idi. Və bucaq 3-ün dərəcə ölçüsü alfadır, bucaq 4-ün dərəcə ölçüsü betadır. Deməli, alfa ilə beta cəmi buradan aydın olur ki, 180 dərəcəyə bərabərdir. İndi bizim yazdığımız bu daxili bir tərəfli bucaqlarında dərəcə ölçüsü alfa beta alındığına görə bunların da cəmi, deməli, 180 dərəcəyə bərabərdir. Bax, bu şəkildə ispat eləmiş olduq. Baxaq 6-cı məsələyə. Məsələ nömrə 6-da deyir ki, AB və MN düz xətləri kəsişir. Gəlin, bir dənə AB düz xətti və bir dənə də MN düz xətti götürək, bu düz xətləri kəsişdirək. Bu olsun AB düz xətti, bu isə MN düz xətti, MN düz xətti, bunlar kəsişir. İndi burada deyir ki, AN və BM düz xətlərinin, deməli biz AN, AN-i də birləşdirək bu nöqtələri, bir də BM-i birləşdirək bu şəkildə. Aha, bu düz xətlərinin A bəndində deyir, MN kəsəni ilə. MN kəsəni ilə. MN kəsəni hansıdır? Gəlin bunun rəngini dəyişək. Bax, bu MN kəsəni ilə. Biz deməli buna baxacaq. Bax, bu M-in kəsəninin MB bu şəkildə və AN. Bax, bu düz xətlərlə yaratdığı bucaqlara baxacaq. Əvvəlcə burada yaratdığı birinci daxili çarpaz bucaqlara baxaq. Baxacaq deməli daxili çarpaz bucaqlar. Hansı bucaqlar yaranıb daxili çarpaz bucaqlar? Gəlin burada yaranan bucaqları əvvəlcə adlandıraq. Deməli, hansı bucaqlar yaranıb? 1, 2, 3, 4, burada 5, 6, 7 və 8. İşarələdim burada yaranan bucaqları. Bunların hansı daxili çarpaz bucaqlardır? Uşaqlar, buralardan yaranan daxili çarpaz bucaqlar, deməli, bucaq 3 və bucaq 6, bucaq 3 və bucaq 6, daha sonra bucaq 4 ilə də bucaq 5, bucaq 4 və bucaq 5. Bunlar, deməli, daxili çarpaz bucaqlardır. Daha sonra hansı bucaqları yazırıq? Xarici çarpaz bucaqları. Gəlin, indi xarici çarpaz bucaqları qeyd edək. Xarici çarpaz bucaqlar. Xarici çarpaz bucaqlarımız, deməli, burada bucaq 2 və bucaq 7, bucaq 2 və bucaq 7, bucaq 1 ilə də bucaq 8.
bucaq 1 və bucaq 8. Bunlar da deməli xarici çarpaz bucaqlardır. Bir də baxırıq daxili bir tərəfli bucaqlara. Daxili bir tərəfli bucaqlar. Bunlar da daxildə yerləşir. Bu kəsəndən eyni tərəfdə yerləşən bucaqlardır. Yəni bucaq 3 və bucaq 5. Yazıram bucaq 3 və bucaq 5. Daha sonra bucaq 4 və bucaq 6. Bucaq 4 və bucaq 6. Belə uşaqlar. Deməli verilmiş AN və BM düz xətlərinin MN kəsəni ilə əmələ gətirdiyi daxili çarpaz bucaqları, xarici çarpaz bucaqları və daxili bir tərəfli bucaqları göstərmiş olduq. İndi həmin AN və BM düz xətlərinin AB kəsəni ilə əmələ gətirdiyi bucaqlara baxacağıq. Gəlin belə baxaq uşaqlar. AB kəsənimiz hansıdır? AB kəsənimiz bax budur. AB kəsəni niyə bir şəkil üzərində göstərirəm? Bilinsin deyə. İndi həmin xətləri bax bu rənglə göstərirəm. Və burada yaranmış bucaqları adlandıracağam. Burada yaranmış bucaqlar deməli. İndi burada yaranmış bucaqları gəlin yenə 1, 2, 3, 4 ilə göstərək də. Gəlin bunları silək, buradakı rəqəmləri qarışmasın. Daha sonra bunları da eyni ilə işarə edəcəm. Bax, indi bu bucaqlara yox, bu bucaqlara yox, bu bizim bucaqlara baxırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8. İndi burada yaranan bucaqlara baxıram. Əvvəlcə, deməli, daxili çarpaz bucaqlara baxıram. Daxili çarpaz bucaqlar. Aha, burada yaranan daxili çarpaz bucaqlarımız uşaqlar. Deməli, bucaq 3 və bucaq 6 daxildə yerləşib bir-birinə çarpaz olan bucaqları seçirik. Bucaq 4 və bucaq 5. Bunlar bir-birinə daxili çarpaz bucaqlardır. Sonra xarici çarpaz bucaqlar. Xarici çarpaz bucaqlar. Xaricdə yerləşib bir-birinə çarpaz şəkildə yerləşən bucaqlar. Bucaq 1 və bucaq 7. Bucaq 1 və bucaq 7. Daha sonra bucaq 2 və bucaq 8. Bucaq 2 və bucaq 8. Bir də daxili bir tərəfli bucaqlara baxıram. Deməli, buradan yazaq bunları da. Daxili bir tərəfli bucaqlar. Daxildə yerləşib eyni tərəfdə, yəni düz xəttdən bir tərəfdə yerləşən bucaqlar. Bucaq 3 və bucaq 5. Bucaq 3 və bucaq 5. Daha sonra bucaq 4 və bucaq 6. Bucaq 4 və bucaq 6. Bax, bu şəkildə soruşulan bucaqların deməli adlarını yazmış olduq. Baxaq uşaqlar indi məsələ nömrə 7-yə. 7-ci məsələdə deyir ki, 5 düz xətt bir nöqtədə kəsişir. Bucaq 1 üstə gəl, bucaq 2 üstə gəl, bucaq 3 üstə gəl, bucaq 4 üstə gəl, bucaq 5 cəmini tapın. Deməli uşaqlar, baxın, burada bucaq 1-in qarşısında duran bax bu bucaq, qarşılıqlı bucaqlardır da. Deməli bu bucaq 1-dirsə, bu bucaq da bucaq 1-dir. Bu bucaq bucaq 2-dirsə, bunun qarşısında duran bu bucaq, bucaq 2-dir. Bucaq 3-ün qarşısında duran qarşılıqlı bucaqlar da bir-birinə bərabərdir. Deməli, bu da bucaq 3-dür. Bucaq 4-ün qarşısında duran bucaq 4-dür. Bucaq 5-in qarşısında duran bucaq 5-dir. İndi bu bucaq ümumiyyətlə, bax, bu şəkildə tam bucaq əmələ gətirir. Deməli, onda biz bu bucaqları toplasaq, 2 dənə bucaq 1 var, 2 dənə bucaq 2 var cəmi. 2 dənə bucaq 3 var. Bucaq 3 üstə gəl, bucaq 3 üstə gəl. 2 dənə bucaq 4 var. 2 dənə də bucaq 5 var. Bunların cəmi tam bucaq yaratdığına görə 360 dərəcədir.
Hər bucaqdan 2 dənə də axı. Onda biz bucaq 1 üstə gəl, bucaq 1-in əvəzinə 2 vurulsun bucaq 1 yaza bilərik. Bucaq 2 üstə gəl, bucaq 2 əvəzinə 2 vurulsun bucaq 2 yazıram. Həmçinin eyni qaydada 2 vurulsun bucaq 3, 2 vurulsun bucaq 4 və 2 vurulsun bucaq 5 yazıram. Hər bucaqdan 2 dənə də axı. Onların cəmi demək 2-yə vurmaq deməkdir. 2-ni mötəzi xaricinə çıxarsan, burada qalacaq bucaq 1 üstə gəl, bucaq 2 üstə gəl, bucaq 3 üstə gəl, bucaq 4 üstə gəl, bucaq 5. Bərabərdir 360 dərəcəyə. Buradan hər tərəfi 2-yə bölsəm, bucaq 1 üstə gəl, bucaq 2 üstə gəl, bucaq 3 üstə gəl, bucaq 4 üstə gəl, bucaq 5 cəmi bərabər olur 360-ı 2-yə bölsək 180 dərəcəyə. Bax, bu şəkildə verilən bucaqların cəmini tapmış olduq. Baxaq 8-ci məsələyə. Məsələ nömrə 8-də. Deyir ki, 5 düz xətt cüt-cüt kəsişir. Alınan 5 bucaqlının təpələrindən xaricdə əmələ gələn bütün bucaqların cəmi 1260 dərəcə olarsa, bucaq 1 üstə gəl, bucaq 2 üstə gəl, bucaq 3 üstə gəl, bucaq 4 üstə gəl, bucaq 5 cəmini tapın. Deməli, uşaqlar, bu düz xətlərin kəsişməsində xaricdə əmələ gələn bucaqlarımız hansılardır? Bax, məsələn, bucaq 1-in, bax, bu bucaq 1-in xaricində əmələ gələn bucaq budur. Biz bilirik ki, ümumiyyətlə, bax, bu bucaq tam bucaqdır və cəmi 360 dərəcədir. Mən bu bucağa, bu bucaq 1-i daxil eləməsəm, bu xaricində əmələ gələn, bax, bu bucağın dərəcə ölçüsü nə qədər olacaq? 360 dərəcə çıxılsın 1. Bucaq 1. Bucaq 1-in dərəcə ölçüsünə çıxsam, bu xaricində əmələ gələn bucaqların, bu 3 dənə bucağın cəmini almış olaram. Həmçinin, bax, bu bucaq 2-nin xaricində əmələ gələn bu 3 dənə bucağın cəmi 360 dərəcə çıxılsın bucaq 2-dir. Daha sonra, bax, bu bucaqların cəmi 360 dərəcə çıxılsın bucaq 3-dür. Bu bucaqların cəmi 360 dərəcə çıxılsın bucaq 4-dür. Sonra bir də yazaq bunu. 360 dərəcə çıxılsın bucaq 4. Bu bucağın xaricində əmələ gələn bucaqların dərəcə ölçülərinin cəmi 360 dərəcə çıxılsın 5-dir. İndi bu xaricdə əmələ gələn bütün bucaqların dərəcə ölçülərinin cəmini yazsam bu şəkildə. Hamısını yazıram. Elə bir ki, xaricdə əmələ gələn bütün bucaqların dərəcə ölçülərini toplayıram. Dərəcə çıxılsın bucaq 4, üstə gəl 360 dərəcə çıxılsın bucaq 5 bərabərdir. Bu xaricdə əmələ gələn bütün bucaqların cəmi oldu nə? 1260. Axı, bizə deyil, xaricdə əmələ gələn bütün bucaqların cəmi 1260-dır. Topladıq və bərabər elədik 1260-a. Neçədən 360 dərəcə var? 1, 2, 3, 4, 5. Deməli, bunların cəminin əvəzinə 5 vurulsun 360 dərəcə yaza bilərəm. Çıxılsın. Digər bucaqları isə mötərizə xaricinə mənfini çıxartsam, mötərizə içərisində bu şəkildə yaza bilərəm toplamaqla. Bərabərdir 1260 dərəcə. Buradan da deməli, bucaq 1 üstə gəl, bucaq 2 üstə gəl, bucaq 3 üstə gəl, bucaq 4 üstə gəl, bucaq 5 cəmi bərabərdir. 5-i 360-a vuranda 1800 dərəcə çıxılsın 1260 dərəcə. Və onda bucaq 1, yəni verilən bu bucaqların cəmi bərabər olur. Deməli, fərqi tapsaq 540 dərəcə. Belə. Bizdən də elə bu bucaqların cəmini soruşurdu. 540 dərəcəyə bərabərdir. Baxaq indi məsələ nömrə 9-a. 9-cu məsələdə deyir ki, 4 düz xətt şəkil 6-da təsvir olunduğu kimi kəsişir. Bucaq 2 üstə gəl, bucaq 3 88 dərəcə olarsa, aha, bu bucaqların cəmini soruşur. Belə, hansıların cəmini verib? Bucaq 2 ilə, bucaq 2 ilə, bucaq 3-ün cəmini veribdir. İndi uşaqlar, biz bucaq 2 ilə, bucaq 3-ün cəmini biliriksə, bax, burada yaranan bu 3 bucaqdan təpədəki bucağın dərəcə ölçüsünü müəyyən edə bilərik.
Çünki burada bir üç bucaq yaranıbdır. Biz də üç bucağını bilirik ki, daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Onda bu təpədə yaranan bucaq neçə dərəcə olur? Məsələn, bura bir x deyək ki, hələ ki, bucaq 2 üstə gəl, bucaq 3 üstə gəl, x bərabərdir 180 dərəcəyə. Bucaq 2 ilə 3-ün cəmi 88 dərəcədə, 88 dərəcə üstə gəl, x bərabərdir 180 dərəcəyə. Buradan tapıram ki, x bərabərdir, deməli, 292 dərəcə. Tapdım ki, deməli, bu təpədə yaranan bucağın dərəcə ölçüsü 92 dərəcəyə bərabərdir. Bunun əvəzinə yazıram, deməli, 92 dərəcə. İndi biz buradan bucaq 4-ü müəyyən edə bilərik. Necə müəyyən edəcəyik? Bucaq 4 ilə bu 92 dərəcəli bucaq qonşu bucaq olduğuna görə bu ikisinin cəmi 180 dərəcəyə bərabərdir. Deməli, biz əgər yazsaq ki, bucaq 4 üstə gəl 92 dərəcə bərabərdir 180 dərəcə. Biz buradan bucaq 4-ün dərəcə ölçüsünü müəyyən edə bilərik. 180 dərəcədən 92 dərəcəni çıxırıq və qalır, deməli, 88 dərəcə. Bu şəkildə müəyyən elədik ki, bucaq 4-ün dərəcə ölçüsü 88 dərəcəyə bərabərdir. Bax, bu bucaq 4 olur 88 dərəcə. İndi biz bəs bucaq 1-i, bucaq 5-i necə müəyyən edə bilərik? Uşaqlar, bucaq 1-in qarşılıqlı bucağı bax budur. Və bu deməli, bu da bucaq 1-dir. Və 92 dərəcəli bucağın da qarşılıqlı bucağı olan, bax bu bucaqda olur 92 dərəcə. Onda bir dənə uşaqlar, burada yaranan 3 bucağa baxırıq və görürük ki, bu 3 bucağın daxili bucaqları olur bucaq 1, bucaq 5 və 92 dərəcə. Və biz də bilirik ki, 3 bucağın daxili bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Yazırıq, bucaq 1 üstə gəl, bucaq 5 üstə gəl, 92 dərəcə bərabərdir 180 dərəcəyə. Buradan bucaq 1 üstə gəl, bucaq 5 bərabərdir. 180 dərəcədən 92 dərəcəni çıxırıq, qalır 88 dərəcə. İndi biz verilən bucaqların dərəcə ölçülərini, cəmini tapa bilərik. Deməli, baxırıq, bucaq 1 ilə bucaq 5-in cəmini bilirik. 88 dərəcədir. Daha sonra bucaq 2 ilə bucaq 3-ün cəmini bilirik. 88 dərəcədir. Və bucaq 4-ün dərəcə ölçüsünü bilirik. 88 dərəcədir. Bu eləyir, deməli, 3 vurulsun 88 dərəcə. Bu da bərabərdir 264 dərəcə. Beləliklə müəyyən eləmiş olduq. Baxaq məsələ nömrə 10-a. 10-cu məsələdə deyir ki, kəsişən A, B və C düz xətləri 3 bucaq əmələ gətirir. Bax, bu şəkildə A düz xətti, B düz xətti, C düz xətti kəsişib və 3 bucaq əmələ gətiriblər. Deyir, bu düz xətlər arasında əmələ gələn bütün bucaqların cəmi neçə dərəcədir? Uşaqlar, bu düz xətlər arasında əmələ gələn bucaqlar hansılardır? Bax, bu bucaq, bu bucaq və bu bucaq. Burada əmələ gələn bütün bucaqlar bunlardır. Biz də bilirik ki, bu bucaqlar necə bucaqlardır? Tam bucaqlar. Tam bucağın da dərəcə ölçüsü 360 dərəcə olur. Neçə dənə tam bucaq yaranıb burada? 3 dənə. Deməli, bunların cəmini tapmaq üçün 3-ü 360-a vururuq. Və yaxud da 360 üstə gəl, 360 üstə gəl, 360. Bu da eləyir 1080 dərəcə. Bu şəkildə deməli, bu bucaqların dərəcə ölçülərinin cəmini müəyyən elədik. Deyir, hansı halda bu düz xətlər cüt-cüt kəsişsə də 3 bucaq əmələ gətirməzlər. Uşaqlar, deməli, bu 3 dənə düz xəttin 3 bucaq əmələ gətirə bilməməyi üçün, cüt-cüt kəsişməsi üçün də, həmçində cüt-cüt kəsişirlər axı. Bunlar bir nöqtədə kəsişməlidirlər ki, bunlar həm cüt-cüt kəsişmiş olsunlar, həm də üç bucaq əmələ gətirməsinlər. Gördüyünüz kimi, A düz xətti həm C düz xətti ilə kəsişir, həm B düz xətti ilə kəsişir, B düz xətti də eyni zamanda həm C düz xətti ilə, həm A düz xətti ilə, yəni hər biri cüt-cüt bir-biri ilə kəsişir, amma üç bucaq əmələ gətirmirlər. Deməli, bir nöqtədə kəsişməlidirlər. Belə uşaqlar, səhifə 143-dəki mövzu izahını yekunlaşdırdıq. Həmçinin bu mövzuya aid olanda çalışmaları bu şəkildə yekunlaşdırmış olduq. Bu videomuz da bu qədər. Sağ olun.